Rəhman və Rəhim olan Allahın adıyla. Salam, əziz və dəyərli izləyicilər. Hər birinizi Munir TV kanalında xoş gördük. İslam hüququ, fiqh haqqında dərslərimiz davam edir. Bugünkü mövzumuz müstəhəb qusurlar haqqında olacaqdır. Biz keçən dərslərimizdə qeyd elədik ki, insan cənabət qusuru aldıqdan sonra dəstəmaz almağa ehtiyac yoxdur. Bəs müstəhəb qusur aldıqdan sonra insan dəstəmaz almalıdır, yoxsa yox? Ümumiyyətlə, bəzi müctəhidlərin nəzəri budur ki, insan müstəhəb qusur aldıqdan sonra dəstəmaz almalıdır. Yəni, hər hansı bir dəstəmaz gərəkdirən ibadəti əməli yerinə yetirəcəksə, mütləq şəkildə dəstəmaz almalıdır. Amma Ayətullah Seyid Əli Sistani ağanın nəzəri və digər müctəhidlərin bəzilərinin nəzəri budur ki, bəzi hədislərdə keçən bəzi qüsurlar vardır ki, qəti surətdə onların müstəhəb olması qəti surətdə hədislərimizə keçibdir. O qüsurlardan sonra dəstəmaz almağa ehtiyac yoxdur. Bugünkü dərsimizdə həmin o qüsurlardan danışacaq. Adını çəkəcəyimiz qüsurlardan sonra dəstəmaz almağa ehtiyac yoxdur. Yenə də bir daha deyirəm ki, bu nəzər Ayətullah Sistani ağanın nəzəridir ki, bu sadalayacağımız qüsurlardan sonra dəstəmaza ehtiyac yoxdur. Bunlardan birincisi cümə qüsurudur. İnsan cümə qüsuru aldıqdan sonra dəstəmaz almağa ehtiyac yoxdur. Cümə qüsurunun vaxtı cümə günü sübh namazından axşam gün batana qədərdir. Yaxşı olar ki, zöhr azanından əvvəl insan bu qüsuru yerinə yetirsin. Amma zöhr azanından sonra yerinə yetirə bilməsə, mütləq niyyət şəklində zöhr azanından sonra gün batana qədər insan bu qüsulu yerinə yetirə bilər. Bu qüsulu gün batana qədər yerinə yetirsə, əda və qəza niyyəti olmadan, yəni ümumi niyyətlə, yəni həmin qəza niyyəti deyil və cümə qüsulunun yerinə yetirilməsi ədası da deyil, ümumi mütləq, yəni hansıdırsa o niyyətlə bu qüsulu yerinə yetirəcəkdir. Amma insan cümə qüsulunu cümə günü axşam namazına qədər də yerinə yetirə bilməsə, şənbə axşamı və yaxud da şənbə sübdən şənbənin axşam namazına qədər yerinə yetirə bilər. Bir kəs düşünsə ki, mən cümə günü qüsulu ala bilməyəcəyəm, cümə axşamı gecəsi və yaxud da cümə axşamından cüməyə keçən gecə bu qüsulu savaba ümid niyyəti ilə yerinə yetirə bilər. Amma bu cür niyyətlə yerinə yetirsə, yəni cümə günündən əvvəl cümə gününün qüsulunu alsa, həmin gün, həmin qüsuldan sonra dəstəmaz almalıdır. Yəni həmin qüsul dəstəmazı əvəz eləmir. Yaxşı olar ki, insan cümə qüsulunu yerinə yetirərkən bu duanı oxusun. Əşhədu ən la ilahə illallah, vəhdəhu la şərikə ləh. Və ənə Muhammədən abduhu və rəsuluh, Allahümmə salli alə Muhammed və ali Muhammed. Və cəalni minət təvvabin, və cəalni minəl mutətəhirin. Yəni, mənası da budur ki, mən şəhadət verirəm ki, Allahdan başqa tanrı yoxdur, təkdir, şəriki yoxdur. Muhammed salavatullah onun bəndəsidir, elçisidir. Allahım, Muhammed və ali Muhammedi salam, rəhmət, bərəkət içrə qıl və məni tövbə edənlərdən və təmizlənənlərdən, pak olanlardan elə. Bu cümə qüsulu haqqında idi. Bundan əlavə Ramazan ayının 1-ci, 17-ci, 19-cu, 21-ci, 23-cü və 24-cü gecələrinin qüsulu vardır ki, bu da həmin qüsullardandır ki, insan bu qüsulu alsa, qüsuldan sonra dəstəmaza ehtiyac yoxdur. Ondan sonra fitr və qurban bayramlarının qüsulu. Bu qüsulların vaxtı sübh azanından gün batana qədərdir. Daha yaxşı olar ki, bayram namazından əvvəl eləsin. Bu qüsulu bayram namazından əvvəl yerinə yetirsin. Ondan sonra Zilhicə ayının 8-ci, 9-cu günlərinin qüsuludur. Amma yaxşı olar ki, 9-cu gününün qüsulunu zöhr vaxtı eləsin. Bundan sonra növbəti qüsul. Bədənin hər hansı bir hissəsi cənazəyə dəyir. Amma o cənazəyə ki, həmin cənazəyə qüsul verilmişdir. Yəni, insanın boynuna məsimiyyət qüsulu gəlmir. Amma yaxşı olar ki, müstəhəbdir ki, cənazəyə qüsul verdiyidən sonra ki, insan cənazəyə toxunduqda
insanın boynuna gusül gelmez ama müstehaptır ki insan yine de bir gusül alsın. Bu gusuldan sonra dəstəmaza ihtiyaç yoxdur. Növbəti gusül ehram gusuludur. İnsan həccə və yaxud da ümrə ziyarətinə gedərkən ehram bağlamazdan əvvəl gusül alır. Bu da müstehab gusül sayılır. Və bundan sonra insan dəstəmazı gərəkdirən bir əməl eləmək istəsə dəstəmaz almaz. Məkkə hərəminə daxil olarkən gusül. Məkkənin ki, hərəm sayılan ətrafı ki var, oraya daxil olarkən və yaxud da növbəti Məkkə şəhərinə daxil olarkən alınan qüsul, Kəbə evini ziyarət etmək üçün, Kəbəyə daxil olmaq üçün olan qüsullar vardır ki, insan bu qüsulları alsa dəstəmaz almağa ehtiyacı yoxdur. Növbəti dəvə və digər heyvanları kəsmək üçün alınan qüsul. Ondan sonra insan saçını qırxmaq üçün verdiyi qüsul, Mədinə hərəminə daxil olmaq üçün verdiyi qüsul, Mədinəyə daxil olmaq üçün, Mədinə şəhərinin özünə daxil olmaq üçün verilən qüsul, Məscidun Nəbi adlanan Peyğəmbərimizin sallallahu aleyhi və səlləmin olduğu, dəfn olunduğu məscidə daxil olmaq üçün verilən qüsul, Peyğəmbərimizin qəbri ilə vidalaşmaq üçün verilən qüsul, Yəni, bu qüsullar verildikdə dəstəmaz almağa ehtiyac yoxdur. Ondan sonra növbəti qüsul düşmənlə mübahilə edərkən verilən qüsul. Bu nədir? Yəni, insan Peyğəmbərimizin də həyatında olmuşdur. Mübahilə edir, yəni bir fikir ortaya qoyulur, mübahisə yaranır. Haqlı kimdir, haqsız kimdir müəyyən etmək üçün Allah hakim seçilir. Haqlı olmayan tərəf üçün, hər iki tərəf haqlı olmayan tərəf üçün qarşılıqla nifrət və lənət oxuyur. Həmin bu belə deyək, əməl yerinə yetirərkən, mübahilə deyilir bu əmələ, bu əməl yerinə yetirərkən verilən qüsul, həmin bu qüsuldan sonra da dəstəmaza ehtiyac yoxdur. İstixarə qüsulu, insan istixarə eləməzdən əvvəl qüsul alırsa, bu qüsul, hədislərdə keçib belə bir qüsul var, bu qüsul aldıqdan sonra da dəstəmaza ehtiyac yoxdur. İstisqa, yəni yağış tələb etmək üçün qüsuldur. Bir Belə deyək, keçmişdə də olurdu, indi bəzən də olur. İnsanlar bir yerə toplaşırlar, istisqa deyilən yağış namazı qılırlar, Allahdan yağış istəyirlər. Bu əməli yerinə yetirməzdən əvvəl alınan qüsul. Bir daha deyək, bu sadaladığımız qüsullar ki var, bu qüsullardan sonra dəstəmaz almağa ehtiyac yoxdur. Bundan əlavə, bəzi müstəhəb qüsullar qeyd olunur ki, İslam alimləri bunların adlarını qeyd ediblər. Tədis kitablarında keçir bu qüsulların adları. Amma tam olaraq qəti surətdə təsdiqini tapmayıb, amma savaba ümid qəsdi ilə bu qüsulları da yerinə yetirmək olar. Amma bu qüsullardan indi adları sadalayacağımız qüsullar ki var. O qüsullardan sonra insan dəstəmaz gərəkdirən əməllər üçün mütləq şəkildə dəstəmaz almalıdır. Bu qüsullardan birincisi Ramazan ayının bütün tək gecələri alınan qüsullar, məsəl üçün 3-cü, 5-ci, 7-ci, 9-cu gecəsi alınan qüsullar, son 10 günlüyünün bütün gecələrinin qüsulları, ondan sonra 23-cü gecənin sübhə yaxın verilən qüsul. Yəni bu sadalayacağımız qüsullar ki var, adlarını çəkdiyimiz qüsullar ki var, bu müstəhəbdir, savab olan qüsullardır. Bunlara əlavə olaraq sizin üçün qeyd edirik. Kim istəsə müstəhəb olaraq savab niyyəti ilə bu qüsulları yerinə yetirə bilər. Zilhiccə ayının 24-cü gününün qüsulu var. Novruz bayramının qüsulu var. Şəban ayının 15-ci gününün qüsulu var. Rabiül əvvəl ayının 9 və 17-ci günləri. Zilqədə ayının 25-ci gününün qüsulu var. Bundan əlavə Sərxoş halda yatan şəxsin etməli olduğu qüsuldur. Yəni, bir şəxs sərxoş halda yatıb, ola bilər də insan günah eləyir, ondan sonra tövbə eləmək istəyir. Sərxoş yatıbsa, ondan sonra müstəhəbdir ki, qüsul alsın. Bundan əlavə, ərindən başqa kişi üçün ətirlənən qadının almalı olduğu qüsul. Təbii ki, bu iki dənə ki, qeyd elədim. Bu haram əməllərdir. Sərxoş halda sərxoş olmaq, ümumiyyətlə iski qəbul etmək və bir qadının ərindən başqası üçün ətirlənməyi haram əməldir və əgər bu insan bu əməlləri yerinə yetirsə, yaxşı olar ki, qüsulda alsın. Ondan sonra növbəti müstəhəb olan qüsullardan biri budur ki, bir şəxs dar ağacında asılırsa,
ona baxmaq üçün bir şəxs istəyir ki, getsin ona baxsın, yaxşı olar ki, bu niyyətlə bir qusul alsın. Yox, amma bir adam məcburdur ona baxsın, çarəsizdir ona baxsın və yaxud da təsadüfən görübsə, təvafüqən görübsə, ona bu əməl müstəhəb deyildir. Bundan əlavə, məsumları, məsum imamlar ki var, onları uzaqdan və yaxından ziyarət eləmək üçün alınan qüsullardır. Bundan əlavə, təvaf qüsulu var, ziyarət qüsulu var. Ərafatda vuquf eləyərkən, yəni dayanarkən verilən qüsul var, səfər qüsulu var, insan səfərə çıxarkən müstəhəbdir ki, qüsul alsın. Xüsusən, İmam Hüseyn əleyhissalamı ziyarət üçün səfərə çıxırsa bir şəxs, yaxşı olar ki, o niyyətlə bir qüsul alsın. Bundan sonra bir şəxs ay tutulması və günəş tutulması baş verib, bu, həmin şəxs qəsdən həmin vaxtı ayət namazı qılmayıb. Əgər onun qəzasını yerinə yetirirsə, həmin vaxtı gərək bu niyyətlə bir dənə müstəhəb qüsul alsın. Bu da, belə deyək, dəstəmaz gərəkdirən müstəhəb qüsullardır. Əziz izləyicilər, bugünkü dərsimizdə sizlərə müstəhəb qüsullar haqqında danışdıq. Bir daha qeyd edirik ki, bəzi alimlər var ki, qeyd ediblər ümumiyyətlə, müstəhəb qüsullardan sonra mütləq şəkildə dəstəmaz almaq lazımdır. Biz qeyd elədik ki, Ayətullah Sistani və bəzi alimlər qeyd edirlər ki, xüsusi qüsullar vardır ki, müstəhəb qüsullar vardır ki, onlardan mütləq şəkildə sonra dəstəmaz almamağa icazə verilir. Yəni, cümə qüsulu misal olaraq dedik və digər qüsulların adlarını çəkdik. Allah hər birimizi müvəffəq eləsin inşallah. Allah həm vacibatları yerinə yetirməkdə bizlərə yardımcı olsun, həm Rəbbimizin bəyəndiyi müstəhəb əməlləri yerinə yetirməkdə bizlərə yardımcı olsun. Əziz izləyicilərimiz, biz qeyd etdik ki, insan müstəhəb qüsulu aldıqdan sonra, təbii ki, orada qeyd etdiyimiz qüsullardan söhbət gedir. Qeyd etdiyimiz qüsullardan sonra dəstəmaz almamağa icazə verilir. Amma ümumiyyətlə, dəstəmaz özü çox gözəl bir əməldir. Hədislərdə də qeyd olunub ki, dəstəmaz nurdur, dəstəmaz üstündən, dəstəmaz isə nur üstündən nurdur. Ona görə, ümumiyyətlə, dəstəmaz özü bir ibadətdir. İnsan dəstəmazda olduqda ona savablar gəlir. Ona görə də çalışaq ki, müstəhəb qüsul alsaq belə yenə dəstəmazımız əskik olmasın. Bununla da bugünkü dərsimiz sona yetdi. Əziz izləyicilərimiz, kanalımıza abunə olmağı, bəyənməyi və digər insanlara da faydalı olmaq üçün videolarımızı paylaşmağı unutmayın. Sağ olun, salamat qalın, Allah amanında qalın.